adətən oyunların zərərlərindən danışılır. Mən tərəfdarıyam ki, oyunların həm də müsbət tərəflərindən danışılsın. Oyunlar insanlara problem həll eləmək, mübarizə aparmaq, müxtəlif belə deyək, sürətli problemi həll eləmə yolunu tapmaqda kifayət qədər kömək eləyə bilir. Xüsusən strateji oyunları və ya istənilən bir belə deyək, yarışlar olur ki, məsələn, sən son ana qədər orada yarışırsan. Son ana qədər qələbə qazanacağı ümid eləyirsən. Bəzən son anda əldə elədiyin bir qələbə sənə ciddi motivasiya olur. Yəni bu oyunlarda bizim rastımıza çıxan problemlər və ya o hadisələr əslində həyatda da bir növ bizim qarşımıza çıxır. Ona görə oyun vasitəsilə biz müxtəlif bacarıqlarımızı, qərar vermə qabiliyyətlərimizi inkişaf elətdirə bilirik. Ona görə mən tərəfdarıyam ki, mütləq şəkildə hər kəs yaşından asılı olmayaraq oyunlardan istifadə eləməlidir. Həm strateji oyunları, həm digər kateqoriyalarda olan oyunlardan istifadə olunmalıdır. Amma təbii ki, oyunların həm də zərərli cəhətləri var. Bunlardan iki əsas istiqaməti qeyd eləmək olar. Birincisi, bu ciddi vaxt itkisinə səbəb ola bilir. İkincisi də ciddi maliyyə itkisinə səbəb ola bilir. Vaxt itkisi aydındır ki, oyunlara avidəçiliyi yarandığı vaxt insanlar gün ərzində bir oyunu 2 saat, 3 saat, 5 saat, bəzən 10 saata qədər oynayırlar, xüsusən az yaşlı uşaqlar oynayır və bu təbii ki, həm sağlamlığa zərərdir, həm də insanın vaxtını ciddi itkil yaradır. Həmçinin də istər az yaşlı uşaqlar olsun, valideynlər onların üçün balans əlavə eləyir oyunlara, hansısa məbləğlər və uşaqlar da bundan istifadə edir və yaxud da elə istənilən yaşlı olan insanlar hansısa oyun onlara maraqlı gəldikdə daha sürətli oyunu keçmək üçün, daha çox levellər keçmək üçün oyunlara pul xərcləməyə başlayırlar və bəzən bu rəqəmlər aylıq minlərlə dollar keçir. Bu da təbii ki, belə deyək, sonda ciddi bir hədəf olmayan hansısa bir application üçün, oyun üçün bir sadəcə israf sayılır, yəni pul itkisi sayılır. Burada yanaşma odur ki, ideal bir orta götürmək lazımdır. Yəni, hər kəs öz zamanını, öz pulunu idarə eləməyə bacarmalıdır. Azərbaycanda oyun sənayesi təəssüf ki, hələ çox inkişaf eləməyib. Biz istər qonşu ölkələrə baxdıqda, istərsə də dünyaya baxdıqda çox az sayda oyunlar görə bilirik. Və son illərdə müxtəlif oyun şirkətləri, oyun studiyaları yaranır və hansısa oyunlar çıxarmağa çalışırlar. Bugün də qlobal səviyyədə 100 milyonlarla istifadəçisi olan, 100 milyonlarla gəlir olan Azərbaycan oyunları yoxdur təəssüf ki. Amma bununla bağlı artıq işlər görülür. 5 il öncə başlamışıq oyun sferasına və oyunlar yaradırıq və bunu qlobal auditoriya üçün təqdim edirik. Və paraleldə də bir neçə oyun studiyaları var ki, onlar da Azərbaycandan qlobal oyunlar çıxartmağa çalışırlar. Azərbaycanda oyun sferasının yüksək inkişaf eləməməyin səbəbi odur ki, həm biz yeni ölkəyik, həm texnologiya ilə yəni ABŞ-dan, Avropadan daha gec tanış olmuşuq və bununla təbii ki, maraqlı olan həm start-upçılar olmalıdır, yəni insanlar olmalıdır ki, oyun biznesi vaxt sərf eləsin, həmçinin buna maraqlı olan investorlar olmalıdır ki, bu sahəyə yatırımlar eləsinlər, həmçinin dövlət qurumları bu sahəyə maraqlı olmalıdır müxtəlif şəkildə. Motivasiya etməlidirlər bu sayda çalışan insanları. Bu saydığımız bütün kriteriyalarda Azərbaycanda digər dediyimiz ölkələrlə müqayisədə hələ ki çatışmazlıqlar var. Ona görə də bu sahə bizdə daha yavaşdan inkişaf edir. Bu sahənin inkişafı üçün həm startapçılar bu sahəni ciddi araşdırmalı, öyrənməli və bu sahədə cürbəcür təcrübələr eləməlidirlər. Ya ki, Android proqramçısınız. Sizin bir ideya, oyun ideyanız var, siz oyunu kodlaşdırırsınız, hazırlayırsınız, bir Android mobil tətbiqi yaradırsınız və Play Store-a yerləşdirib istifadəçilərin ixtiyarına verə bilirsiniz. Yəni, nəzəri olaraq sıfır büdcə ilə siz oyun yarada bilirsiniz. Amma uğurlu olan startuplar, oyunlar həm geniş komanda tələb eləyir, həm büdcə tələb eləyir, həm də vaxt tələb eləyir. Investorlar bu sahədə yaranmalıdır, oyun investorları bu sahəyə davamlı olaraq yatırımlar eləməlidirlər. Çünki bilirsiniz, bu sahə bir istiqaməti inkişaf elətdirməklə böyüyəcək sahə deyil. Ümumiyyətlə, istənilən sahəyə biz baxsaq, burada həm o sahə ilə məşğul olan insan, həm o sahəyə yatırım eləyən insanlar, həm o sahədə olan infrastruktur, dövlətin o sahə ilə bağlı qoyduğu qaydalar, qərarlar. Yəni, bunların hamısı kompleks şəkildə inkişaf eləməlidir ki, o sahə inkişaf eləsin.
Və inanıram ki, önümüzdəki illərdə Azərbaycan da oyun sənayesi inkişaf eləyəcək. Çünki qeyd elədiyim kimi artıq cürbəcür oyun şirkətləri var ki, Azərbaycanda yaranıb və qlobala oyunlar çıxardırlar. Və bir müddət sonra mən inanıram ki, bizim də qlobalda 100 milyonlarla istifadəçisi olan, 100 milyonlarla gəlir gətirən oyunlarımız olacaq.